Hazırda biz Sumqayıt şəhəri 18-ci mikrorayonunda yerləşən 70 saylı uşaq bağçasındayıq. Burada yaşayan sakinlər hər günü demək olar ki, qorxu içərisində keçir. Çünki bu gördüyünüz elektrik şiti təhlükə saçır. Gördüyünüz kimi naqillərin üzəri tamamilə açıq vəziyyətdədir. Hətta bir dəfə də bu partlayıb. Bu partladı, ümumi tokda aşağıdan gəldi, 39-cu binanın qabağından. Həmin burada da mənim əmim uşaqları da, əmlərimdə nəvələrimiz buradaydı həmin vaxtıda. Ondan sonra gəldilər də yalanla bax. Qoşdadılar orasını, burasını, bağladılar, güya çıxdılar, getdilər. Neçə ildir olub bu? Bu haradasa 8-9 aydır da paçdı ki, bu partlamışdı. Bu gəldə partladı ya bu. Ha, heç bir il deyil. Gəldilər deyib, bağladılar, güya çıxdılar, getdilər. Amma belə bir şey ola bilməz. Əslində bu belə olmalı deyil. Bunun qaydası var, bunu düzəltməlidirlər, qapaq qoymalıdırlar, özləri bağlamalıdırlar. Yəni bu şeyləri özləri eləməlidir. Mən kiməm ki, mən gəlim burada tok düzəldim. Mənim tokdan başım çıxır. Biz dəfələrdir demişik, baxan yoxdur. Biz özümüzü qoyuruq kənara. Ən azından müəssisədə heç olmasa burada uşaqlar yaşayır. Bizi fikirləşməsinlər, dövlətin müəssisəsinin körpələrini fikirləşsin, gələcək yetişən uşaqlarını fikirləşsinlər.